bizə başçısı heç bir tədbir görmür. Bizə mənə qayıdıb deyir ki, sənin atan ölübdür, anan ölübdür, ona mən nağarım nə edim? Bizdə ev yoxdur. Gedin kimə istəyirsiniz, şikayətinizdə də elə bilərsiniz. Kanalımıza müraciət edən Gəçəvir şəhər sakini Ruslan Bayramov bildirir ki, 1996-cı ildən etibarən valideyn himayəsindən məhrum edilmiş uşaqlar üçün nəzərdə tutulmur, uşaq evində böyüyüb. Vətəndaş əlavə edir ki, hazırda ailəsi ilə birlikdə yataqxanada yaşayır və hepatit B xəstəsidir. Ruslan Bayramov kredit üçün müraciət etdiyini, lakin bu müraciəti qeydə alınmadığından ev ala bilmədiyini bildirir. 1996-cı ildən 2012-ci ilə kimi yetim və valideyn himayəsindən məhrum olmuş uşaq evində böyümüşəm. Özüm hepatit B xəstəsiyəm, gözüm hər iki tərəf zəif görür, qaraciyərlərimdə problem var. Evimiz, şəraitimiz 14 kvadratdır, şəraitimiz yoxdur. Atamı 2002-də, anamı isə 2008-də itirmişəm. İcra başçısı heç bir tədbir görmür. Mənə qayıdıb deyir ki, sənin atan ölübdür, anan ölübdür, ona mən nağarım nə edim? Bizdə ev yoxdur. Gedin kimə istəyirsiniz, şikayətinizdə də elə bilərsiniz. Az maaş isə 250 manat aqlatdır, 241 alıram və 2 uşağa baxmaq qəriz məsələdir, çətin məsələdir. Ev şəraitimizdə baxın budur. Görürsünüz, hər yer dağınıq, baxın, divarlar. Körpələrim də budur. Biri budur, biri də budur. Baxın, bu da şəraitimiz, bu da beləncilə. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, 1-ci vitse-prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edir. O, onun iş və mənzillə təmin olunmasını xahiş edir. Cənab Prezidentimiz, cənab Nazirlərimiz və Mehriban xanım Əliyeva, sizdən dönə-dönə artıq dərəcədə xahiş edirəm. Məzun evi kimi qeydə alıb bir evlə təmin edərdiniz. İcra başçısına da məlumat vermişik. Özüm dost MMC-də işləyirəm, 241 manat maaşa və lazım olduqca kredit ala bilmirəm. Xahiş edirəm, mənə imkan dairəsində məni daimi işlə təmin edilməyimə kömək eləyərdiniz. İnanırıq ki, biz uşaq evi sakini olduğumuzu nəzərə alıb bizə kömək eləyərsiniz.